Sağ olun uşaqlar. Bugün yeni bir dərsimizə başlayırıq, amma dərsimizə keçməmişdən öncə keçən dərsimizin tapşırıqlarına baxaq. Uşaqlar, keçən dərsimizdə biz qrafik redaktorla tanış olmuşduq, Paint proqramı ilə tanış olduq və tapşırıqlarımızda Paint proqramında çəkilmiş şəkillər var idi və biz bu şəkillərə baxaraq hansı alətlərdən istifadə olunub, Paint-də olan hansı alətlərdən istifadə edilib bu şəkillərin çəkilməsi zamanı bunu tapmalıydınız. Gəlin baxaq. Birinci tapşırıqda belə bir şəkil verilib və indi biz bu şəklə baxaq görək hansı alətlərdən istifadə olunub. Ağaclara baxaq uşaqlar. Ağaclarda üç bucaq alətindən, fiqurundan, yəni və düz bucaqlı fiqurdan istifadə olunub, rənglə doldurma alətindən istifadə olunub. Günəşi çəkərkən dairədən və düz xətlərdən istifadə olunub, yenə rənglə doldurma aləti. Buludların çəkilməsində hava fırçasından istifadə olunub. Evin çəkilməsində üç bucaq aləti, düz bucaqlı alətindən istifadə olunub və qalan hissələr isə təbii ki, rənglə doldurma alətindən istifadə olunmuşdur. İkinci tapşırıq. İkinci tapşırıqda da yenə paint-i çəkilmiş bir şəkildir və bu şəkildə ilk öncə rənglə doldurma aləti, yəni bu mavi rəngi, sarı rəng, ağ rəng bunların hamısı rənglə doldurma alətindən istifadə olunub. Ay burada demək dairədən, ayın çəkilməsi dairədən istifadə olunub. Ulduzlar isə uşaqlar çox bucaqlı alətindən istifadə edilərək çəkilib. Çünki Paint proqramında hazır fiqurlarda bilirsiniz ki, ulduz fiqurlarda var. Sadəcə olaraq onlar burada çəkilmiş ulduzlara bənzəmir. Demək bu çox bucaqlı ilə çəkilən ulduzlardır. Belə, gəlin indi yeni dərsimizə başlayaq. Bugün biz sizinlə mətnli şəkillər dərsini öyrənəcəyik. Uşaqlar, bu dərsimizdə biz Paint proqramında şəkil çəkməklə yanaşı, həmçinin də klaviatura vasitəsilə yazılar necə yazılır onu öyrənəcək və şəkillərin üzərində yazıları yazmaq üçün hansı alətdən istifadə olunur bunu öyrənəcək. İlk öncə gəlin Paint proqramını başladaq və Paint proqramında bugünkü dərsimizi izah edim sizə. Belə uşaqlar, Paint proqramını başlatdıq və indi gəlin görək, adi yazıların, yəni klaviatura ilə yazıları, klaviatura vasitəsilə yazılan yazıları necə yazmaq olar Paint proqramında diqqətlə baxaq. Uşaqlar, mətn redaktoru dərslərindən artıq bilirsiniz ki, klaviatura yazı qurğusudur. Yəni, klaviaturada hərfləri istifadə etməklə müxtəlif mətnlər daxil edə bilərik proqramlara və təbii ki, Paint proqramında da bu mümkündür. Bunun üçün biz alətlər qutusunda yazı alətindən istifadə eləməliyik. Yazı alətimiz, bax, bu gördüyünüz A alətidir. Bunun üzərinə bir dəfə vurmağımız kifayət eləyir ki, biz yazıları yaza bilək. Və daha sonra hansı istiqamətə qoymaq istəyiriksə yazımızı, o istiqaməti seçərək bir dəfə sol düyməni basırıq. Və sol düyməni basdıqdan sonra uşaqlar belə bir qırıq-qırıq xətlərdən ibarət bir çərçivə açılır. Və görürsünüz ki, kursor burada yanıb sönür. Bu o deməkdir ki, artıq bura yazımızı yaza bilərik. Və fikir verdinizsə, əgər yazımızı yazmağa başlayarkən burada yeni bir menyu açılır, tekst menyusu və bu menyu nədən ibarətdir? Bu menyuda biz şriftlər bölməsini görürük və bu bölmədən istifadə edərək yazılarımızı formatlaya bilərik. Mətnin formatlaşdırılması dərsindən artıq sizə bu hissə tanışdır, yəqin ki, tanıdınız. Və indi gəlin görək, Paint proqramında yazı yazarkən nələrdən istifadə edə bilərik? Yenə burada bizim şriftimiz var. Burada bizim yazının ölçüsü var, yenə 8-dən 72-yə qədər. Daha sonra yazının qalınlaşdırılması, maili yazılması və altından xətt çəkilməsi kimi xüsusiyyətləri var. Burada yeganə fərq ondan ibarətdir ki, mətn redaktorunda şriftlər bölməsində rəngi dəyişə bilirdik, amma Paint proqramında rəng dəyişmək üçün elə biz rənglər qutusundan istifadə edəcək, necə ki, şəkilləri rəngləməkdə istifadə edirdik. Buradan biz əvvəlcə istənilən bir formanı seçirik. Yəni, mənim yazacağım yazı hansı formada olacaq? Tutaq ki, mən deyirəm ki, yazımın ölçüsü 36 olacaq. Hərflərlə qalın formada yazılacaq və altına xətt çəkiləcək. Yəni, məsəl üçün, mən maili formadan istifadə etməyəcəm. Və buradan da rəngimi seçirəm. Tutaq ki, bənövşəyi rəngi seçdim və artıq yazımı yazmağa başlaya bilərəm. Tutaq ki, biz Azərbaycan bayrağı çəkirik və ilk öncə Azərbaycan bayrağı sözünü bura yazıram. Klaviaturadan daxil edirəm. Və istəsəniz uşaqlar, baxın, bu gördüyünüz kənardakı bu qırıq-qırıq xətlərdən
demək, istifadə etməklə yazını bir qədər böyüdə bilərsiniz. Böyütmək deyəndə, yəni alt-alta yox, yan-yana yazmaq üçün istifadə edə bilərik. Daha sonra isə istəsək Azərbaycan bayrağını çəkə bilərik və baxırıq ki, yazımız artıq tam hazırdır, artıq heç bir dəyişiklik olmayacaq. Yazımızı tam olaraq yerləşdirmək üçün sıçanın sol düyməsini kənarda bir dəfə basmamız kifayətdir və bununla da yazı şəkil üzərinə həkk olunur. Və artıq bu yazını qayıdıb yenidən dəyişiklik etmək mümkün deyil. Bilirsiniz ki, mətin redaktorunda yazını yazarkən, əgər hər hansı bir səhv olarsa və yaxud yazdığımız yazını silib yenidən yazmaq istəyiriksə, bu mümkün idi. Amma burada, yəni klaviaturanın backspace və delete klavişlərindən istifadə etmək mümkün deyil. Yalnız və yalnız pozan alətindən istifadə edərək silmək olar. Və daha sonra da lazım olan şəkli də çəkə bilərik. Ya istəsəniz şəkli çəkib, daha sonra belə deyək də, yazını yaza bilərsiniz. Fərq eləməz. Düzbucaqlı alətindən istifadə edirəm və rənglər qutusundan bayrağımızın rənglərini seçirəm. Çox sadə bir bayraq şəkli çəkəcəm. Və son olaraq təbii ki, yaşıl rəng. Və daha sonra isə rənglə doldurma alətindən istifadə edərək içərisini rənglə doldururam uşaqlar. Belə. Əslində, yəni burada ay və ulduzu da çəkmək olar. Sadəcə olaraq, mən sizə qısa bir misal kimi göstərirəm. Yəni, gördüyünüz kimi, şəkili çəkməklə üzərində də yazı yazmaq olar. Lap istəsəniz yazını sağdan, soldan, aşağıdan da yaza bilərsiniz. Yəni, bu qədər bizim dərsimiz sadədir. Əslində, bu dərsin bəzi hissələri sizə çox tanış gəldi. Yazı formatlama hissəsini artıq mətin redaktoru dərslərimizdən keçmişdik. Sadəcə olaraq burada yeganə bizim öyrənəcəyimiz hissə alətlər qutusundan yazı alətini seçməklə necə yazı yazmaq olur, onu öyrənmək idi. Uşaqlar, dərsimiz bu qədər və ev tapşırığı olaraq demək, 1, 2 və 3-cü tapşırıqları evdə yaza bilərsiniz və düzgün cavablarını gələn dərs səsləndirəcəm. Yəni, hansı doğru cavabdırsa onu səsləndirəcəm. Belə, bugünkü dərsimiz bu qədər, gələn dərsimizə qədər. Sağ olun.